o Daxili İşlər Nazirliyində, həm Dövlət Təhlükəsizlik Xidməti sistemində, həm prokurorluqda, həm məhkəmə sistemində baş alıb gedən bütün negatif hallara cavabdeh Ədliyyə Naziridir. Siz bilir, Vəkillər Kollegiyasında baş verən bütün o oyunbazlıqlara cavabdeh Ədliyyə Naziridir. Fikrət Məmmədov 20 ildir ki, ədliyyə naziridir. Baxın bir bizdə ədliyyə sahəsi nə vəziyyətdədir. Bu haqda Kanal 13-ə müsahibəsi zamanı hüquqşünas Namizəd Səfərov danışıb. Müəyyən dövlət qurumlarına nəzarət etməli olan Ədliyyə Nazirliyinin ölkənin müxtəlif ərazilərində 1000 hektarlarla üzüm bağlarının olduğunu deyən hüquqşünas Fikrət Məmmədovun bizneslə məşğul olduğunu deyib. Ədliyyə nazirimiz 20 ildir ki, Fikrət Məmmədov bu Azərbaycanın ədliyyə naziridir. İndi görün, bizim ədliyyə sistemimiz nə gündədir bir? Yəni, dünyada elə bir bərbat sistem olmaz ki, bizim ədliyyə sistemimiz kim olar? Onu niyə vəzifədən çıxartmırlar? Niyə qovmurlar o vəzifəsindən? O adam əslində qalanda ədliyyə sistemi ilə maraqlanmır. Bax, bu da bugün həm o Daxili İşlər Nazirliyində, həm Dövlət Təhlükəsizlik Xidməti sistemində, həm prokurorluqda, həm məhkəmə sistemində baş alıb gedən bütün negatif hallara cavabdeh Ədliyyə Naziridir. Siz bilir, Vəkillər Kollegiyasında baş verən bütün o oyunbazlıqlara cavabdeh Ədliyyə Naziridir. Ədliyyə Nazirliyini siz bilirsiniz ki, ölkənin müxtəlif bölgələrində 1000 hektarlarla üzüm bağları var. O bizneslə məşğuldur. Qardaşlar, o ədliyyə sistemi ilə məşğul deyil. Onun biznes sistemini idarə etmək üçün böyük bir aparat lazımdır. Ədliyyə Nazirinin öz aparatı gedib belə orada o sistemlə məşğul olmalıdır. O ədliyyə sisteminin nə vaxt məşğul olmalıdır? Özündə də, Namizəd bəy, cəza çəkmə müəssisələrinin özündə də böyük bir bazarlar qurulub. Alver gedir orada. Bilirsiniz, orada qapıdan içəri girəndən çıxana kimi hər şeyin öz qiyməti var. Hətta dustaqlara kartoşkaların açıb hava buraxılması da pullandı. Və bu pulun yığılıb hara gedir bunu, biz çox yaxşı bilirik. Əgər Ədliyyə Naziri sən təmiz adamsansa, bu məsələlərdə sənin xəbərin yoxdursa, mənim xəbərim var və o prezident dediyi kimi siqnal verirəm sənə ki, belə cinayətlər var. Bax, törədilir, hamımız adını çəkirik. Get bunların qarşısını al. Qarşısını almırsansa, demək sən bu cinayətin ortağısan. Həmən cinayətkar dəstənin sən üzvüsən, rəhbərisən. Oradan toplanan pullar sənin də cibə gedir. Əgər belə deyilsə, get qarşısını al. Və sübut elə bir xalqa ki, çıx. Siz indiyə kimi Ədliyyə Nazirinin 20 ildə bir dəfə ekran qarşısına çıxıb, efirdən ədliyyə sistemimiz barədə, onun müsbət, mənfi tərəfləri vardır, hər hansı çıxışını etmişsiniz, mən bilmirəm, biz başqa da o insan laldır, danışmaq qabiliyyəti yoxdur. Eşitmirsən, qardaşım, ay Zahir Əkbər, sən onu indiyə kimi 20 ildə bir dəfə mətbuat konferansı keçirib, ədliyyə sisteminin vəziyyəti barəsində çıxışını eşitmirsən?